qolum keyir. Hara gedirəm, deyirlər sinir sıxılmasıdır. Bunun səbəbini tapan yoxdur. Boyunda olan bir neçə problem var. Qığırdaqlarda yeyilmədir, osteoxondrozdur, protruziyadır, fəqərlərdə olan zəiflikdir. Hamısı birbaşa əllərdə, qollarda keymə uyuşma yaranır. Bunun üçün 3 dənə məhsul lazımdır ki, sizə istifadə eləyəsiniz ki, həm qidalanmanı bərpa eləyəsiniz, əzələ zəifliyini aradan qaldırasınız və əl qollarda bu deyirsiniz, bu barmaq uclarım keyiyib, hiss eləmirəm, əllərim şişib. Bax, səbəbi bu gördüyünüz kalsium mineralının çatışmazlığıdır. İçərisində 10 paketdir və orqanizmaya lazımlı minerallarla təmin etməyə kömək eləyir və qidalanmanı bərpa eləyib qan dövranını yaxşılaşdıracaq. Gəlirik növbəti məsələ ki, boyun fəqərəsində o qığırdaqlar yeyilir ki, sinir sıxılır. Glukozamin, xondratin, sulfat kömək edəcək. Tərkibi kollagenlə zəngindir və vitamin, minerallarla zəngin olduğu üçün qığırdaq arasında o jele var, maye. Bax, həmin o mayeni bərpa etməyə kömək eləyəcək. Gəlirik növbəti məsələ ki, omega 3. Bütün bədəndə sinir örtüklərini qidalandıra biləcək yeganə məhsullardandır. İltihabı prosesi təmizləyir, qan dövranını yaxşılaşdırır və gördüyünüz bu iki məhsulun sürətli şəkildə sovrulmasına kömək edəcək. Alın için.